Məni həmin ərəfədə posta qaldırdılar. Səhərə yaxın idi, saat 4-ün yarısıydı. Apardılar məni birinci mövqeyə. Gəldim nəsə, səngərə çatanda əlim beləncisi, bax, Quran anlasın. Namiyyatın vannası gəldi, düşdü böyrümdə, açılanda beyin getdi, baba, elə. Düşdüm yerə, yıxıldım. Məni apardılar çərdə, bombadeş deyilən yer var idi. Uşaqlar danışır, birdən ayıldım. Uşaqlar deyirəm ki, özümü pis eləm. Məni təcili yardım lazımdır. Məni apardılar, sağlar kazarmaya. Kazarmada da it balaları, it küçüklər doludur kazarmada. Əskər deyilən şey, gənc əskərlər çərdə də kazarmanın itlərlə doludur, küçə itləri ilə. Mənə 80 manat pul verirsən. Bu 80 manatı evə verin. Bəy, yaxşı, yemək içmək. İxtiyar Cəfərov 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. O, müharibədə iştirakı zamanı rastlaşdığı haqsızlıqlar barədə kanalımıza müsahibə verib. Bundan əlavə, o, atası Yahya Cəfərovun da 1-ci Qarabağ müharibəsində iştirak etdiyini bildirir. Onun sözlərinə görə atasına veteranlıq vəsiqəsi və ev verilmədiyi kimi, şəxsi də müharibədə yaralanmasına baxmayaraq, əllik təyinatı və aylıq müavinatla təmin edilməyib. Deyir ki, müalicəsi üçün vacib olan dərmanları da pulla almaq məcburiyyətindədir. Lakin aylıq 80 manat veteranlıq müavinatı ilə həm ailəsinin xərclərini, həm də öz müalicəsini təmin edə bilmir. Təfərrüatlar video reportajda. Mənim atam 1-ci Qarabağ döyüşçüsü olub, 91-94 döyüşlərində iştirak edib, Bozqurt dəstəsində Şuşada daşaltıda olub, Cəfərov Yahya Mahmudoğlu. Bizim doğum tarixində dünyaya gələndə rəhmətli Çingiz Mustafayevlə atam cəbhədən, döyüşdən qayıdıb, bizi gəlib doğum evindən götürüb, alnımızdan öpüb, bağrına basıb ki, atama deyib ki, bu iki övlad gələcəyin igid oğullardır, vətənpərvər oğullardır. Mən 2007-ci ildə hərbi xidmətə yazıldım. Özüm vatandaşda serjantlıq kursantlığı oxudum. Sonra 3 aydan sonra Gəncə hərbi hissəyə artilleriya xidmətinə göndərildim. D20 qrad texnikasına uyğun yönləndirildim. Orada ixtisas aldım. Ondan sonra döyüş vaxtı hərbi xidmətin başa çatandan sonra 2009-cu ildə yanvar ayında vaxtım bitdi, hərbi xidmətdən ayrıldım, gəldim. 2009-dan xidmətdən ayrılandan sonra gəldim. Bir il iki hərbi müdafiə nazirliyinə müraciət elədim, hərbi xidmətlə bağlı qayıtmaq istədim, alınmadı. Mənə təşəkkürnamə verdilər, hərbidən Gəncə hərbi xidmətdən, hərbi hissədən fərqi fərmanı təşəkkürnamə verdilər. Müharibə həmin ərəfədə bu Nərmanovda, Sumqayıtı Nərmanov klubundan zaman-zaman uşaqları yığdılar. 18 yaşından uşaqları yığdılar. Eyflər olsun, əsuslar olsun ki, mən həmin ərəfədə qırğına çıxdım orada ki, mən uşaqlara razı deyildim. Elə oldu ki, həmin Nərmanovdan gedən uşaqlar getdilər, döyüşə yığıldılar, getdilər. Bizə dedilər ki, gözləm, mən də onlayn qeydiyyatdan keçmişəm. Bu, internet vasitəsindən, onlayn qeydiyyatından keçmişəm. Axırı nə isə onu mən, gəldim Sumqayıtın Vaykamatından, elə oldu ki, yığıldı Sumqayıtın, Nərmanov klubu bağlandı, verdilər Sumqayıtın Vaykamatı komissarlığına. Sumqayıtın komissarlığına verildi, bütün səfərbərliyi olan uşaqlarım yığıldı. 17 nəfər Sumqayıtdan yola saldı, 18 nəfər daha doğrusu, bir nəfər 36 yaşındaydı, 36 yaşına görə, həddinə görə, yəni yaş həddi qulluğuna görə qəbul olunmadı, qaytardılar geri. Bizi apardılar Ballıqaya, Ballıqayada bizi geyimlə, forma ilə təlim elədilər, təminat elədilər, bizi biraz sıxıntı yerinə yaşatdılar, yəni boğma sıxıntı, ərbisdə biraz incitdilər, ora qaçırdılar, bura qaçırdılar. Ballıqaydan bizi düşürdülər, verdilər Bərdən hərbi hissəyə. Bizə gözləmədiyimiz bir sürprizlə qarşılaşdıq. Bizə silah verdilər, bizə dedilər ki, siz pexotaya gedəsiniz. Biz 10 nəfər içimizdən çıxan uşaqlar şikayətə durduq. Dedik, qərəcəhə çağırın, biz qərəcəhla görüşməliyik. Biz bu ixtisasə gəlməmişik axı, pexotaya gəlməmişik. Həmin ərəfədə biz qatil dedi ki, biz pexotaya gəlməmişik.
ixtisasımıza görə gəlmişik. Hesablayıcı, snayper, artillerist gəlmişik, kəşfiyyatçı gəlmişik. Bu ixtisaslara görə gəlmişik. Biz buna görə gəlməmişik. Bizə qayıtdı deyir, əgər getmişsinizsə, sizə evə göndərin. Ev adıyla bizi şeyə göndərdilər. Şey nədir? Dizbata. Qubbağa, bizi qubbağa soxacaqdılar. Bu hədəylə bizə gəldi. Biz də məcbur olduq. Bu həmin silahları təmkinli olaraq götürdük. Pexotaya qoşulduq. Pexota ilə də bizi mindirdilər səhər saat, gün orta deyək. Birin yarısı idi, bizi mindirdilər kamazlara. Silah verdi, güllə yoxdur. Həmin ərəfədə bizi mindirdilər kamazlara. Biz təlim adından getməmişik, təlim görməmişik, heç bir şey görməmişik, təlimə də getməmişik. Bizə dedilər ki, sizi gedəsiniz, qabaqda alınan torpaqlara, sizin mövqeylərə yerləşdirəcəyik. Siz orada durasınız postlarda. Biz getdik həmin mövqeyə çatan kimi bizim uşaqların 7 nəfəri qaldırdılar döyüş postuna. Çatan kimi təlimat verilməmiş posta qaldırdılar həmin ərəfədə. Qaldırdılar posta, yerdə də qalıb 10 nəfər yerində qalan uşaqlar. Bu kombat da aparan yaşlı kombatdır. Ehtiyatda yığılma kombatdırmı, nədirsə zabitdirsə bunları aparıbdır. Saat elə bir 2-nin yarısı idi, həmin kombat gəldi. Gəldi, tutdum bunun yaxasından, dedim ki, cənab kombat, hanı uşaqlar, dedi posta qaldırmışam. Dedim, necə yəni posta qaldırmışsan, təlimat vermişsən, silah vermişsən, yaxşı eləmişsən, güllələr hanı? Səhərdən buradan gənc əsgərlərə yalvaram ki, 5 patron, 10 patron ver ki, birdən erməni kəşfətidir. Girəndə bizi əsir götürəndə birini özümüzə ataq, qalanı da onlara ataq da. F1 ataq, özümüzü məhv edək də burada. Niyə mühazirə düşünməliyik? And olsun Allah, bax, bu kazarmadan o kazarmaya qaçır, qovurlar bizi. Mənə kombat qayıtlar ki, səni posta qaldıracaq. Məni həmin ərəfədə posta qaldırdılar. Səhərə yaxın idi, saat 4-ün yarısı idi. Apardılar məni birinci mövqeyə. Gəldim nəsə, səngərə çatanda əlim beləncisi, bax, Quran anlasın, nəmətin vannası gəldi, düşdü böyrümdə, açılanda beyin getdi, baba elə. Düşdüm yerə, yıxıldım. Məni apardılar çərdə, bombadeş deyilən yer var idi. Uşaqlar danışır, birdən ayıldım. Uşaqlar deyirəm ki, özümü pis eləm. Məni təcili yardım lazımdır. Məni apardılar, sağlar kazarmaya. Kazarmada da it balaları, İç küçüklər doludur kazarmada. Əsgər deyilən şey, gənc əsgərlər içərdə də kazarmanın için itlərlə doludur, küçə itləri ilə. Yəni, həmin ərəfədə məni sanitarka gəldi, içində də 4 nəfər yaralı bir şəhid. Bizi apardı Sarcalıya, Bərdə qospitalına. 4 gün komada yatmışam. Məni qospitalda saxladılar, sonra gətirdilər, verdilər ev oğluya, tərtərə. Həmin orada olan gənc əsgərlər, döyüşə gedən əsgərlərin yanına. Ki, ged orada biraz normallaşdı. Gəldik Bakıya, dekabrin 28-i o bir şey təxris oldu. Mən Tərtərdə ev oğulda olanda, mənim orada çox uşaqlar, ünsiyyət qurduğum qardaşlarım yarı faizi şəhid oldu. 14 dənə şəhid verdi. Göyçay qardaşımız getdi, Tərtərdən şəhid getdi. Orada Tərtərin icra nümayəndəsi onun İsayev, sağ olsun şəhidə qoyduğu hörmətinə görə. Mən döyüşdən mənə ayrılan, verilən müavinətə görə 1200 manat. O 1200 manatın, 800 manatın o şəhid ailəsinə mən göndərdim. Onun işığını evindən kəsdiyinə görə, onun odunu olmadığı, evində peçinin odunu qoyub yandırmamağı olmadığına görə 800 manatı mən Cəfər İxtiyar Sumqayıt şəhərinə, onu mən yardım elədim. Mən o pulu mən gətirmədim. Şikayətim nədir bugün üçün? 2007-də birinci Qarabağ atam döyüşçüsü olaraq ona həvalə olunan veteran knişkasıdır, verilmədi. Evdir, verilmədi. Dedilər, getdim veteranlar şöbəsinin üzvünə, anamla, qardaşımla. Getmiş neçə dəfələrlə yaxınlaşmış, müraciət eləmişik. Fevral ayın sənətlərimi bu qaziliyimə görə 50-imlə bağlı sənətlərimi yığdım, toparladım, verdim ki 50-imi ala. Getdim VTEC-dən komissiyadan da keçdim. Komissiyadan da keçdim. Elə bir ki, bu 6 aydan bir komissiyada gedim müalicədən yatmalısam. Mənə əsas gətirdilər, çıxartdı ki, balansada davamlı yatmadığın üçün sənin imtina. Bu Səhiyyə Nazirliyəri. Bugünkü qaziləri elə bir vəziyyətə salıblar ki,
Bir sənətli həkimdən gedib cavab almaqdan ötəri bu buradan götürür, ora göndərir, bu buradan götürür, o yana ötürür. Bir sənə bir getdiyim həkimin yanına, gedirəm başqa həkimin yanına, təzən bir də həkimə göndərir. A qardaş, mənə 80 manat pul verirsən. Bu 80 manatı evə verim. Gedim, bu uşaq, körpə uşaq, 10 yaşında uşaq gedib küçədə hel qabı yığıb, mənə atıya dəstək olub, gedib satıb, 40 manat düzəldib, 120 manat. Aparıb verəcəm evyəsinə ki, al ay evyəsi, gələ bu pulu, kirə haqqı mənə evdən çıxartma, dəymə dolaşma. Bə yaxşı yemək içmə. Valideyn ikisinə görə, yəni mənim problemim bu üstə gəldi, düşdü. Yəni 50 ilə bağlı mənim problem yaşatdılar. Təzən getdim məşriqədə yatdım, məşriqədən çıxdım, psixiatriyada yatdım. İndi göz zərfəli evadadan da belə çıxdım, gözümdən qan sızma var, müalicə olmalıdır. Resepti deyirəm, həkimə deyirəm, deyir pulla almasın. Deyirəm, nətəyəm, dövlət vermir bunu. Yaşat fonduna zəng edirəm, yaşat fondu mənə deyir ki, 50-in olmasa sənə biz verəmməliyik. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz soruya cavab olaraq, sözü gedən qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov tərəfindən kanalımıza bildirilib. Stat, Vətən Müharibəsi iştirakçısı Cəfərov İxtiyar Yahyaoğlu 50-nin qiymətləndirilməsi məqsədi ilə 1 Mart 2022-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. İxtiyar Cəfərovun sağlamlıq vəziyyətinin müayinəsi zamanı əlavə ixtisaslaşmış müalicəyə ehtiyacı olduğu müəyyən edilib. Bu baxımdan qanunvericiliyə uyğun olaraq ona imtina qərarı verilib. Hazırda vətəndaşla bağlı yeni göndəriş rəsmiləşdirilməyib. Vətəndaşın qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən yeni göndərişi daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq onun əlilliyinin təkrar qiymətləndirilməsi aparıla bilər. Statın sonu.